Ermənilər mənim gücümü yaxşı bilir. Mən yenə də deyirəm, bu müharibədir, müharibədə hər şey ola bilər. Bizim gücümüz var erməni ilə vuruşmağa, amma bizim daxilimizdəki ermənilər olmaz. Qoy bunu bütün bizim xalq bilsin ki, biz torpaq uğrunda mübarizə aparırıq. Bu torpaq bizimkidir, erməninki deyil. Ona görə də axıra qədər öz torpağımızı qoruyaq, hələlik biz müdafiə olunuruq. Biz istəyirik ki, bunları ora xoşuna yuva salaq. Qaldı ki, siz mənə bəyəqlər dediniz, bu yuxarıdan bizə köməkliyik, naboruq, yuxarı bizi sıxır. Mən bunu açıq deyirəm ki, qoy xalqımız işitsin. Bu yaxınlarda birlikdən çox söhbət gedir. Bakıdan birinci ordu, Bakının Milli Müdafiə Ordusu, birinci batalyonu və bizə yaxından köməkləyib bir yerdə hərəkət edirik. Bu günləri, məsələn, xəbər gəlir ki, bu batalyonun bir qüvvəsi buradadır, onları dağıdıq. Hansı ki, oyunbazların əli ilə təzələn burada ki, texnikaları başqa yerə vermək, nəsə, nə işsə görmək, mən o işin öz üstündə bir az mübarizə apardıq, mən onu hələlik dayandırmışam. Şimdi bu yaxınlarda mən nazirin özü ilə də söhbətimiz, mən belə istəyirəm olacaqdır. Ali Sovetin sədrisi ilə də söhbətimiz olacaq Yalpın Məmmədovuna. Əgər bu işlərə son qoyulmasa, xalq özü qalxacaq ayağa. Nədən ki, vəzifələr uğrunda Qocalını, Malbəyi, Kərhicahanı, Cəmilini, Qaradağını, Qaraları, Sırxəvəndi, Güneypəyi, Maniyi, Xatınbəylini, bunların hamısını vəzifə uğrunda verdik. Yəni, mənim dediyim budur ki, xalq havaqsa qalxacaq, bunu heç kəsə bağışlamayacaq. Bu günahsız xalqın ki, qara tökülüb, bunlar hamısı vəzifə uğrunda tökülüb. Ermənin gücü çatmaz. Bir tərəfdən özümüz, öz millətimiz, özümüzün içərimizdə olan ermənilər erməniyə kömək elədi. Bir yandan da Esenginin qoşunu. Ermənin gücü bizə çatmaz. Onu qoy bütün dünya, bütün xalqımız eşitsin bu, mənim bu dediklərimi ki, beş vaxtı erməninin bizə gücü çatmaz. Ermənizə mənim gücümü yaxşı bilir. Yaxşı bilir ki, biz hər şeyə hazırıq. Özə heç şeydə fikirləşməsinlər ki, bizim heç nəyimiz yoxdur, ya nə tərdir, nə cürədir. Öz gücümüzə görə özümüzün də gücümü çatır iş görmək. Yəni, dediyim budur ki, qoy xalq qalsın əğa bir dəfəlik desin ki, ay vəzifə düşkünləri, bəsdirin bu cəmaatın qanını işləyimiz. Qoy bu işlərə son qoyusun. Mən yenə xalqıma minnətdarımı bildirəm ki, xalq bizə qiymət verir. Amma yuxarıdan bizə qiymət verməlidir. Necə ermənilər dediyi kimi, ermənilər bu yaxında bizdən adam dəyişəndə deyibdi ki, biz bilirik, sizin hakimiyyət bizimlə vuruşmur. Bizimlə vuruşan Yaqufun dəstəsidir. Bunu düz deyirlər. Buna görə ki, Azərbaycanın əlində ermənilədir ki, bir balaca dıxışma torpaq. O torpağı məsələləri biz istəsək sıxıb, əzihlif tulliyarı qayna. Amma biz bunu eləmirik. Nə aburuq, iş görəni sıxırıq ki, erməniyə heç bir şey olmasın. Və buna görə də mən yenə də xalqımdan, xalqımı çağırıram birliyə, düzdür, birlikdən də xalqımdan mən birəm. Cəmaatla, qara cəmaatla, qara cəmaat bizə qiymət verir, bizim döyüşçülərə. Biz
biz heç vaxtı da bu cəmaatın bizə qarşı olan məhəbbəti unutmayacaq. Özə kim mənim haqqımda pis fikirləşirsə, gələcək nəsil onu bağışlamayacaq. Hələn biz nə qulduruq, nə banditik.